Salam, Azərbaycan dilində xəbərlər proqramı Muam Bey'nin 18.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübərovadır. Rusiya qüvvələrinin Ukrayna Nikolayev şəhərində hökumət administrasiyasının dünənki zərbəsi nəticəsində həlak olanların sayı 12-yə çatıb. 20-dən çox insan yaralanıb. Nikolayevin meri Aleksandr Senkenchovin BBC-yə verdiyi məlumata görə binada əskərlər olmayıb, yalnız təhlükəsizlik qüvvələrinin üzvləri və administrasiya işçiləri olub. Senkevicin sözlərinə görə Rusiya qüvvələrinin hədəfi hücum zamanı administrasiya binasında olmayan rayon qubernatoru Vitali Kim ola bilər. Eyni zamanda Donetsk vilayətinin qubernatoru bildirir ki, Rusiya bütün günü təmas xəttinə yaxın bütün yaşayış məntəqələrini intensiv şəkildə bombalayır. Xüsusilə Avdeyevka, Marinka, Krasnogorovka bombalanır. BMT məlumatına görə müharibə başlayandan bəri 4 milyondan çox insan Ukraynanı tərk edib. Bunlardan 2,3 milyon qaçqın Polşaya, 608 mini Rumıniya, eləcə də 100 minlərlə Ukraynanı qaçqın Moldova və Rumıniyaya köçüb. Polşa ilin sonuna kimi Rusiyada neft, qaz və kömür idxalını dayandırmaq istəyir. Başnazirin sözlərinə görə ölkə bu nəticəni əldə etmək üçün hər şeyi edəcək. Polşa gələn ay və may ayından etibarən Rusiyadan kömür almağa dayandıracaq. Təbii qazın alınmasına gəlincə Polşa ilə Rusiya arasında qazın alınmasına dair uzun müddətli müqavilə müddəti 2022-ci ilin sonunda bitir və hökumət onu uzatmaq niyyətində deyil. Almanya hakimiyyəti qaz tədarükünün mümkün gecikməsinə hazırlaşır. Hökumət qaz təchizatının mövcud qaydalarına uyğun olaraq erkən xəbərdarlıq rejimi tətbiq edib. Almaniyada qaz tədarükü ilə bağlı qüvvədə olan fövqəladə vəziyyət reqlamentinə əsasən erkən xəbərdarlıq 3 mərhələli planın 1-ci mərhələsidir və bu planda hələlik dövlətin müdaxiləsi nəzərdə tutulmur. Almaniyanın iqtisadiyyat naziri Robert Habeck'in sözlərinə görə hazırda ölkəyə qaz nəqlində gecikmə yoxdur və hökumət bazar operatorları ilə vəziyyəti izləyir. Bundan əlavə nazirin sözlərinə görə, İqtisadiyyat Nazirliyində böhran idarə edilməsi qrupu yaradılacaq. Böyük yetkili ölkələr Vladimir Putin təbii qazın pulunu Rus rublu ilə ödəmək tələbini rədd etdikdən sonra Avropaya qaz nəqlində mümkün gecikmələr müzakirə olunub. ATƏT-in fəaliyyətdə olan sədri və Gürcüstan Xarici İşlər Naziri Ukraynada davam edən müharibə barədə danışıblar. Polşa Xarici İşlər Naziri Gürcüstanda rəsmi səfərdədir. Tərəflər arasında keçirilən diskussiya zamanı münaqişələrin həlli ilə bağlı ATƏT-in təcrübəsinə diqqət yetirilib. Həmçinin Polşa və Gürcüstan əlaqələrinin gələcək planları ətrafında müzakirə aparılıb və Gürcüstan işğal altındakı bölgələrində yaranmış ağır vəziyyət vurğulanıb. Rusiya və Fransa prezidentləri arasında növbəti telefon danışığı baş tutub. Yayılan məlumata görə Rusiya ordusunun mühasirəsindəki Ukrayna Mariupol şəhərinin əhalisinin təxliyəsi üçün humanitar əməliyyata başlama şərtləri indiki mərhələdə hazırlanmayıb. BBC yazır ki, bir neçə gün əvvəl Macron Fransa, Yunanistan və Türkiyənin səylərinə belə bir əməliyyat keçirmə təşəbbüsü ilə çıxış edib. Yelisey sarayının məlumatına görə Fransa prezidenti Vladimir Putinə əməliyyat planı barədə məlumat verir və Putin ona bu haqda düşünəcəyini deyib. Bununla bərabər BBC yazır ki, prezidentlərin telefon danışığının rus dilindəki versiyasına enerji resurslarının alınmasına rublun istifadəsi qeyd olunur. Yelisey sarayının bəyanatda isə bu barədə məlumat verilmir. Tbilisdə Ukrayna müharibəsində həlak olan uşaqların xatirəsi ehtiramla yad edilib. Parlament binası qarşısına toplaşan vətəndaşlar Rusiyanın təcavüzünü pisləyiblər. Onların fikrincə ölən və yaralananların sayı hər gün artır və hərbi əməliyyatlar dərhal dayandırılmalıdır. Əksəriyyətin və Prezident Administrasiyasının Prezidentin səfir təyin etməsi ilə bağlı verdiyi bəyanatlar siyasi spektrdə qiymətləndirilir. Gürcü arzusu iddia edir ki, ötən il hökumət 3 səfir təyin etmək üçün Prezidentə bir neçə həftə əvvəl isə müraciət edib. Lakin bir halda cavab verməyib, digərinə isə imtina edib. Müxalifətin bir hissəsi başnazir və Prezidenti İctimai Qınaq əvəzinə hazır ki, çətin vəziyyətdə daha da ünsiyyət qurmağa və koordinasiyalı şəkildə məsələni razılaşdırmağa çağırır. 5 yıl işin epizodlarından biri üzrə hökum aprelin 4-də elan olunacaq. Söhbət Gürcüstan 1-ci kanalın operatoru İlyat Valiyaşvili və TV Pirvelitəni kalanının heyətinin fiziki zorakılığına və peşəkar fəaliyyətinə qanunsuz müdaxilədən gedir. Bu epizodda 7 nəfər itham olunur. Bugünkü cilasda müdafiə tərəfi yekun sözlə çıxış edəcək və son söz səksələndirilən şəxslərə veriləcək. Bundan sonra hakim məhkəməyə gələcək.
Lelo qanunvericilik təşəbbüsü ilə çıxış edir və Konstitusiya Məhkəməsinin qərar çıxarması üçün konkret müddətin təyin edilməsini tələb edir. Partiyanın hazırladığı qanun layihəyə əsasən bu müddət 12 ay müəyyən edilib. Zərurət olarsa bu müddət əlavə 6 ayda uzadılacaq. Partiya bugün parlamentə Gürcüstan Konstitusiya Məhkəməsi haqqında üzvü qanuna dəyişiklikləri qeydiyyatdan keçirəcək. Tel Aviv'de keçirilən beynəlxalq sərgi çərçivəsində Gürcüstan ve İsrail nümayəndələri görüşüblər. Turizm Administrasiyasının verilən məlumata göre, Mediya Caniyashvili ve Kobi Brada Gürcüstan ve İsrail arasında turizm sahəsində əməkdaşlığın dərinləşdirilməsi perspektivlerini müzakirə ediblər. Görüşdə Gürcüstan İsrail bazarına təklif etdiyi konkret turizm məhsulları ve ölkənin fəal mövqe tutması üçün nəzərdə tutulan tədbirlər diqqət mərkəzində olub. Gürcüstanda 553 yeni koronavirusa yoluxma faktı aşkarlanıb, 9 nəfər vəfat edib, 1021 nəfər sağalıb. Epidemioloji vəziyyət sabitləşir, gün keçdikcə, lakin bununla belə azalan tendensiyanı saxlamaq üçün qapalı məkanda və ictimai nəqliyyatda mövcud qaydalara riayət etmək, düzgün şəkillə maskadan istifadə etmək və peyvənd olmaq lazımdır. Xatırlatmaq istərdik ki, aprelin 1-dən Gürcüstan Pfizer-in yeni partiyasını qəbul edəcək. Bu sezon 18.00 üçün çatdıracağım son xəbəridir. Sizinlə 20.00-a kimi sağolaşıram. Sağ olun, salamat qalın.